Herkes salam dostlar. Mən Aysel bugün sizinle birlikte sayfa 8'de olan tapışıqlarımızı, mətnlərimizi izah edəcəm. Pahalı çalışma 8'de read the simple and write school rules using the model verb must, mustn't. Aha, burada deməli məktəb qaydalardır, yəni school rules. Məktəb qaydalar deməkdir. Deməli bu çalışmada bizdən tələb edir ki, must, mustn't cümlələrin qarşısına qoyacaq. Məsələn, birinci cümləmizə baxaq. Be at school before 8 və yaxud 8 o'clock. Yəni, deyir, saat 8-dən öncə məktəbdə ol. Bunu, deməli, masına verməliyik də, düzdür mü? Çünki təsdiqdə deyir. Yəni, inkarda deyir. Amma ki, burada must verməliyik. Yəni, you must be at school before 8 o'clock və yaxud 8-də deyə bilərsiniz. Yəni, yəni siz saat 8-dən öncə məktəbdə olmalısınız. Burada sadəcə you must yazacaqsınız, sonra da cümlənin ardından köçürəcəksiniz. Always wear a uniform. Həmişə məktəb uniforması geyinməlisiniz. Deməli, you must always wear a uniform. Deməli, həmişə məktəb uniformaları geyinməlisiniz. Never miss school. Heç vaxt dərsə gecikməməlisiniz. You mustn't never miss school. Respect your teachers and classmates. Burada respect sözün bir yere qeyd edin. Hörmət etmək deməkdir. You must respect your teachers and classmates. Sən müəllimələr və sinif yoldaşlarına hörmət etməlisən. Be polite to your classmates and others. You must be polite to your classmates and others. Yəni, sinif yoldaşlarına və başqalarına qarşı nəzakətli ol. Don't write on the walls of the classroom. Sinif otağının divarlarını yazma. You mustn't write on the walls of the classroom. Yəni, bu cür. İndi mətnlərimiz var burada. Bunları tərcümə edək. Hello, dear friends. Salam, əziz dostlar. I'm Fidan. Mən Fidanım. I'm in the 7th grade. Mən 7-ci sinifdəyəm. We have a big school. Bizim böyük məktəbimiz var. My school is named after Mübariz İbrahimov. Mənim məktəbim Mübariz İbrahimov adınadır. He is one of the national heroes of Azerbaijan. O, Azərbaycanın milli qəhrəmanlarından birisidir. There are many schools in Azerbaijan named after our national heroes. Deməli, deyir ki, Azərbaycanda çoxlu məktəblər var ki, milli qəhrəmanlarımızın adınadır. Deməli, all students know that our schools and education have integrated into the world education system. Bütün şagirdlər də bilir ki, belə məktəblərdə təhsil, deməli, təhsil elə bil dünyadakı təhsil sisteminə nüfuz edir. Integrated nüfuz etmək deməkdir. Yəni, inteqrasiya edir. Deməli, we face innovations almost every day and we are open to any of them. Deməli, biz yeniliklərlə hər dəfə, hər gün yeniliklərlə üzləşirik. Face əslində üzləməkdir, amma bu cümlədə üzləşmək kimi gedir. Üzləşirik və bunlara qarşı açıqıq da həmişə, yəni qarşı necə deyərlər, we are open to any of them. Bunlara qarşı biz hər dəfə, yəni bunlar qəbul edirik bu mənada. Bir dəqiqə. Deməli, üzr istəyirəm, məni çağırmalıdırlar. Deməli, daha sonra o birisi cümləmiz, so we learn new things every passing day and gain experience while practicing the innovation. Beləliklə, biz yeni şeyləri öyrənirik hər keçən günlə və gain experience, yəni öyrənəcəklər təcrübə əldə etmək deməkdir. Qeyd edin və deməli practicing the innovation isə yeniliklərdən öyrənirik, təcrübə əldə edirik. As Prophet Muhammad said, learn from birth to this. Prophet nə deməkdir? Prophet peyğəmbərdir. Qeyd edin. Deməli, peyğəmbər Məhəmməd peyğəmbərimizə dediyi kimi beşikdən məzara dək öyrənin. Yəni oxuyun.
Daha sonra baxaq ikinci mətnimizə. Dear friends, əziz dostlar, I like everything about my school. Mənim məktəbim haqqında hər şeyi bəyənirəm. It's in a beautiful old castle. Bu, köhnə bir qalanın içindədir. The teachers are very kind and my classmates are very friendly. Müəllimlərim çox mehribandır. Deməli, sinif yoldaşlarım da səmimidir, dostlarımdır belə. We often have productive projects in our schools. Biz tez-tez məktəbimizdə produktiv məhsullar, yəni məhsullar, layihələr üzrə aparıq. We can choose our subjects in our school ourselves. Biz özümüz məktəbdə fənlərimizi seçirik. Yəni, məsələn, belə deyək də, mənim ən sevdiyim, məsələn, ingilis dilidir. İngilis dil fənni. O, həmin o məktəbdə özün, məsələn, ingilisini seçirsən, onu da oxursan. Yəni, elə-belə fənlərdən, yəni, onları zadda keçmirsən. Yəni, özün hansı fənni istəyirsənsə, onun üzrə oxuyursan. Yəni, bu cür məktəbdir. Yəqin ki, bu məktəbə hamı getmək istəyir. Həmçinin mən də. Deməli, we can do math, English, literature, biology, chemistry, physics, art, dancing, and technology, etc. here. Deyir ki, biz, deməli, riyaziyyat, ingilis dili, ədəbiyyat, biologiya, deməli, kimya, fizika, təsirincə sənət, dizayner və texnologiyanı da həmçinin burada və s. bunları da keçirik. We all must wear a school uniform. Biz hamımız təbii ki də geyinməliyik məktəb uniformalarını. I think my school gives me everything. Düşünürəm ki, məktəbim mənə hər şeyi verir. Aha, keçək indi təbii ki, tapışıq 9-u bitirdi. İndi baxaq 10-uncuya. Project. Aha, right and easy. What can school give us? Məktəb bizə nə verə bilər? I can introduce myself. Özünüzü məsələ yazacaqsınız. Bu çalışmanı, baxın, burada da gain experience yazılıbdır. Increase knowledge, above light, become skill. Yəni, dedim də gain experience təcrübə əldə etmək deməkdir. Bu qədər. Onda hələlik. Sağ olun, özünüzə yaxşı baxın.